Salam, xəbərlərə baxırsınız. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev problemli kreditlərlə bağlı fərman verib. Fərman devalvasiyadan əvvəl 10 min dollara qədər kredit götürənlərə şamil edilir. Azərbaycan Prezidenti İlham Əliyev problemli kreditlərlə bağlı fərman verib. Fərmana əsasən, dövlət fiziki şəxslər tərəfindən 10 min dollara qədər götürülən kreditlərin devalvasiya nəticəsində 60 hissəsini 3 aydan gec olmayaraq ödəyəcək. Dövlət ödənişi aşağıdakı qaydada aparacaq. 2015-ci il fevralın 21-nə xarici valyutada mövcud olan əsas kreditlər üzrə 1 ABŞ dollarına 0,25 manat kimi, 2015-ci il fevralın 22-sindən həmin il dekabrın 21-nə dək bağlanmış kreditlər üzrə 1 ABŞ dollarına 0,6 manat kimi. Fərmana əsasən Maliyyə Bazarlarına Nəzarət Palatası 15 gündən gec olmayaraq 60 hissənin ödənilməsi mexanizmini təsdiq etməlidir. Mərkəzi Bank isə banklara 682 milyon manat məbləğinə dək dövlət zəmanəti ilə təmin edilmiş güzəştli kredit verəcək. Mərkəzi Bank nəzərdə tutulan tədbirlər nəticəsində bankların valyuta mövqeyinin pisləşməsinin qarşısını almaq məqsədi ilə 15 milyon ABŞ dolları dəyərindəki xarici valyutada ifadə olunmuş illik faiz dərəcəsi 0,5% olmaqla qiymətli kağızları verəcək. Bugün Real Partiyasının qərargahında mətbuat konferansı keçirilib. Partiyanın sədri İlqar Məmmədov çıxış edərək qanunverici təşəbbüslər üzrə imza toplama kampaniyasının bitdiyini elan edib. Real Partiyasının sədri İlqar Məmmədov fevralın 28-də 3 qanunverici təşəbbüsün parlamentə təqdim olunması üçün imza toplama kampaniyasının yekun aktı mətbuat konfransı keçirib. Real Partiyası qanunvericiliyə dəyişiklik edilib, 2015-ci il devalvasiyasından sonra formalaşan kredit borclarının dövlət tərəfindən ödənilməsini, təhsildə dərin islahatlar aparılmayana qədər ali təhsilin pulsuz olması, paytaxt haqqında Konstitusiya qanununun qəbul edilib Bakının merinin seçilməsini təklif edir. İlqar Məmmədov bildirib ki, imza toplamaya 2018-ci il noyabrın sonunda başlayıblar. Bununla paralel olaraq 40 min imza saytı yaradıblar. Partiya sədri 3 ayda 41.658 imza topladıqlarını söyləyib. İlqar Məmmədov deyib ki, əgər hökumət islahat həyata keçirmək istəyirsə, bu layihələri qəbul etməlidir. Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli ilə bağlı danışıqların formatının dəyişdirilməsi müzakirə mövzusu ola bilməz. Bu sözləri Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev bu məsələ ilə bağlı Ermənistan Baş Nazirinin açıqlamasını şərh edərkən deyib. Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli ilə bağlı danışıqlar formatı bəllidir. Formatın dəyişdirilməsi müzakirə mövzusu deyil və ola da bilməz. Bunu Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev deyib. Ermənistan Başnaziri Nikol Paşinyanın danışıqlar prosesinin formatı ilə bağlı açıqlamasını şərh edərkən Hikmət Hacıyev bildirib ki, danışıqlar prosesi ATƏT-in Minsk qrupunun həmsədrlərinin vasitəçiliyi ilə münaqişə tərəfləri olaraq Ermənistan və Azərbaycan arasında aparılır. Ermənistandakı hakimiyyət dəyişikliyindən sonra Prezident İlham Əliyev və Nikol Paşinyan arasında 3 dəfə təmasın olması, Ermənistan və Azərbaycan Xarici İşlər Nazirləri arasında 4 dəfə görüşün keçirilməsi, danışıqların mövcud format əsasında aparılmasının bariz nümunəsidir. Ermənistan rəhbərliyinin danışıqlar prosesinin formatını dəyişdirilməsi barədə iddiaları qəsdən danışıqları dalana salmaq və danışıqlar prosesini pozmaq cəhdlərindən başqa bir şey deyil. Buna görə məsuliyyət tam şəkildə Ermənistan tərəfinin üzərinə düşür. Bugün Prezident yanında Əf Komissiyasının iclası keçirilib. İclasda 400 ədək müraciətə baxılıb. Bugün Azərbaycan Respublikasının Prezidenti yanında Əf Məsələləri Komissiyasının növbəti iclası keçirilib. İclasda 100-dən çox müraciətə baxılıb və onların əksəriyyəti haqqında müsbət rəy verilib. İndiyə də keçirilən iclaslarda 400-ə yaxın müraciətə baxılıb. Qeyd edək ki, komissiyaya 1000-ə dək müraciət daxil olub. İclaslar yekunlaşandan sonra əf olunacaq şəxslərin siyahısı Prezidentə təqdim olunacaq. Xatırladaq ki, Novruz bayramı ərəfəsində əf olacağı gözlənilir. Xəbər verdiyimiz kimi Gürcüstan prezidenti Salome Zurabişvili fevralın 27-si Azərbaycana rəsmi səfərə gəlib. Xanım Zurabişvili səfəri çərçivəsində fevralın 28-də Qax rayonuna gedib.
Gürcüstan prezidenti Salom Zurabişvili Azərbaycana rəsmi səfəri çərçivəsində fevralın 28-də Qax rayonuna gedib. Gürcüstan prezidentini Zaqatala Beynəlxalq Hava Limanında Azərbaycanın Xarici İşlər Nazirliyinin xüsusi tapşırıqlar üzrə səfiri Azər Hüseyn və başqa rəsmi şəxslər qarşılayıb. Sonra qonaq və onu müşayiət edən nümayəndə heyəti Qax rayonuna yola düşüb. Gürcüstan prezidenti fevralın 27-də Azərbaycana gəlib. O, Azərbaycan prezidenti İlham Əliyev və bir sıra rəsmilərlə görüşərək iki tərəfli əməkdaşlığa dair müzakirələr aparıb. Gürcüstanın Azərbaycanın NATO təlimlərinə cəlb etməyə çalışması Moskvada narazılıq yaradıb. Rusiya Xarici İşlər Nazirinin müavini Qriqori Karasin məsələ ilə bağlı narahatlığını dilə gətirib. Rusiya Xarici İşlər Nazirinin müavini Qriqori Karasin Gürcüstanda NATO ölkələrinin iştirakı ilə baş tutacaq hərbi təlimlərdən dolayı narazılıq edib. Karasinin fikrincə, təlimlər regionda gərginlik yaradacaq. Stat. Bizi Gürcüstanın NATO gündəliyi və bu alyansa sürətlənmiş şəkildə üzv olmaq planları narahat edir. Bu, həm bizim münasibətlərimizdə, həmçinin Cənubi Qafqaz regionunda nevroz vəziyyət yaradır. Biz dərhal bu barədə dedik. NATO-nun geniş miqyaslı təlimləri, o cümlədən Azərbaycanı və Ermənistanı da bu təlimləri cəlb etmək istəyi optimizm yaratmır. Jurnalistlərə qarşı sərt çıxışları ilə seçilən Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova yenə qəzəblənib. Bu dəfə Zaxarovanın qəzəblənməsinə səbəb yenə erməni jurnalistin verdiyi sual olub. Sizə xatırlatmaq istəyirəm ki, demokratik cəmiyyətlərə, qanunverici orqanlara, xalq fərqli siyasi baxışlara malik insanları seçir. Bəyən bu sizə məlum deyil. Bizdə həm də hakimiyyət bölgüsü var, qanunverici və icra hakimiyyəti mövcuddur. Mən rəsmi mövqeyimizi bildirdim. Ayrı-ayrı siyasətçilərin öz fikir və mövqeyləri var. Bu normaldır. Mənə çox qəribə gəldi ki, siz bunu anlamırsınız. Bu barədə Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova bugün keçirdiyi brifinqdə erməni jurnalistin Dövlət Dumasının deputatlarının Xocalı soyqırımının 27-ci il dönümü münasibətilə Bakıda keçirilən yürüyüşdə iştirakı ilə bağlı təkrar sualına cavab verərkən deyib. Rusiya Xarici İşlər Nazirliyinin sözcüsü istehza ilə erməni mediasına söz də atıb. Stat, bu erməni mediasının tutduğu yaxşı nöqsandır. Çox sağ olun ki, bunu bizə deyirsiniz. Bugünlük və bu saatlıq bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.